Vagif. Vətənimiz haradır? Azərbaycan. Ay, sağ ol. Azərbaycanın paytaxtı hansı şəhərdir? Paytaxtımız? Bakı şəhəri. Bakı şəhəri. Prezidentimiz kimdir? İlham Əliyev. Ay, sağ ol. Ulu öndərimiz? Heydər Əliyev. Aferin sənə. Dinimiz? İslam dini. Bəs hansı dildə danışırıq? Dil, hansı dildə? Azərbaycan. Dilində. Pulumuz nədir, pul vahidimiz? Manat. Möhkəm danış biraz. Manat. Bayrağımızda neçə rəng var? Hansılardır? Aferin sənə. Bəs də görüm, Bakı şəhəri hansı dənizin sahilində yerləşir? Dənizimizin adı nədir? Xəzər. Xəzər dənizi. Aferin sənə.